Şəmkir rayonunda yerləşən Pavlovniya restoranında 120 nəfərdən ibarət toy mərasiminin keçirilməsi barədə məlumat Şəmkir rayon polis şöbəsinə daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, polis əməkdaşları dərhal adı çəkilən ünvana gələrək toy mərasimini dayandırıb. Mərasim iştirakçıları və restoran inzibatçısı saxlanılaraq polis şöbəsinə gətirilib. Mərasim iştirakçılarından 40 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211, epidemiya əleyhinə rejimin, sanitar, gigiyena və karantin rejimlərinin pozulması ilə bağlı protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib. Restoran sahibi və digər 3 əməkdaşı barəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Digər şəxslərlə isə izah edici profilaktiki söhbətlər aparılaraq onlara Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən sanitar karantin rejim qaydaları haqqında məlumat verilərək bu kimi halların bir daha olmaması barədə xəbərdarlıq edilib. Restoran rəhbərliyi bizə dedi ki, restoranda toy keçiriləcək, gələn qonaqlarımıza qulluq edilsin. Toy zamanı polis əməkdaşları gəldi, toyu dayandırdı. Bizi də gətirdilər şöbəyə.